açmazdan çox müthiş bir xəbər daxil olub. Xəbər dəqiqdir, açığı, bərbaşdan deyirəm, dəqiqdir. Əgər amma etirazı varsa istəyir Xaçmaz polis rəisinin, istər orada adını çəkəcəyim adamların, ən azı etiket xatirinə özləri təkzib eləyə bilərlər. Xaçmazda polis rəisi təyin edilib, Həmid Həsənov adlı Xızı rayonundan gətirib, hər halda uzaq zaman deyil, avqust ayında falan da səhv eləmirəmsə. Və əlbəttə, mən bir daha əlaqə saxladım rayonla, rayonda olan tanışlar falanlar dedilər ki, polis rəisindən hamı razıdır, özünü çox pozitiv adam kimi göstərir. Doğrudur, var onun belə cisləri. Amma polis öz idarəsinin daxilində hansı işləri görüb ki, əhali ondan bu qədər razıdır, əhalini bu qədər razı salacaq qədər jest, qapalı jestləri var, onu saymaq istəyirəm. Həmin bu Həmid Həsənov bəy polis rəisi təyin olunandan sonra bir sıra işçiləri yerində saxlamaq üçün onlardan müəyyən kontribusiyalar alıb. Məsələn, birinci müavinindən yerində saxlamaq üçün 100 min manat, xidmət üzrə müavinindən 100 min manat, köməkçisindən, yəni polis rəisinin köməkçisindən ki, bu qabaq deyəsən kadr üzrə həm də müavin adlanır, 50 min manat, istintaq şöbəsinin rəisindən 100 min manat, ucardan gətizdirdiyi yol polisinin rəisindən 200 min manat, dövlət yol polisinin, orada hər halda rayon şöbəsi var, kaçmaz ya regionaldır bilmirəm, müfəttişlərindən 15 müfəttişin hər birindən 40 min manat, dövlət yol polisinin yerli idarə rəisinin müavinlərindən 3 müavindir, hər birindən 80 min manat, təhqiqat üzrə müavindən 50 min manat, pasport stoldan 100 min manat, cinayət axtarış şöbəsinin rəisindən 80 min manat, sahə müvəkkillərindən 10-15 min manat arası görünür orada yaşayış sahələrinə daxil olan adamların sayından, yəni əhali sayından asılı olaraq 10-15 min manatı arasında alıb. İki mübahisəli informasiya var. Bunlar yalama bölmə rəisi, bir də Xudat bölmə rəisidir. Bunlar Xudat da şəhər olaraq Xaçmaz rayonunun yurisdiksiyasına daxildir. Yalama qəsəbəsi də bunların hər birində polis bölmə rəisləri var. Yalama bölmə rəisindən yerində saxlamaq üçün ki, orada rayonda danışırlar ki, bunlar köhnələrdir, dəyişiləcək ya dəyişilməsi gözlənilir. Hər birindən yalamadan 100 min, Xudatdan isə 200 min və Xudatda bölmə rəisinin müavinindən də 50 min manat. Bunlar nisiyə də ola bilər, nağd da ola bilər, mən bilmirəm. Hər halda əgər yaxın müddətlərdə dəyişəcəklərsə, deməli, başqa yerlərdə hansısa kadrdan alıb gətirib təyin eləyiblər, yerində qalıbsa da bu qədər artıq alınıb. Bu, bir rayonda dəyişilmiş, yeni vəzifəyə təyin olunmuş bir polis rəisinin yerli polis nominklaturasından yığdığı pulun məbləğidir. Mən açığı onu toplaya bilmədim, üst-üstə gəlmək istəmədim. Yəni, hər halda bir 2 milyon manata qədərdir. Yaxın 2 ay ərzində bir rayonun polis idarəsinin rəisi yenicə təyin olduğu rayonda bu qədər pulu yığa bilib. Bu çox böyük qabiliyyətdir, çox böyük fərasətdir. Amma bir də burada məsələnin başqa tərəfi var. Polis rəisi özünü yerli əhaliyə çox yaxşı adam kimi göstərə bilər. Çünki 2 milyon yığıb oturub üstündə, hətta orada gedib restoranlarda hesab da verə bilər, əlsiz ayaqsıza əl də tuta bilər. Amma axı bu qədər pulu verib yerində qalan, vəzifəsini saxlayan həmin o polis əməkdaşları həmin əhalinin dərisini soyacaqlar, elə deyilmi? Tamamilə doğrudur. Bunu mən niyə xatırlattım? İlham Əliyevin kadr siyasətinin bir örnəyi kimi xatırlattım. İndi bəzilər deyə bilər ki, polis rəisini Daxili İşlər Naziri təyin edir. Bu, polis idarəsinin, amma konkret həmin o Həmid Həsənovun, Bəylər Əyyubovun kadrı olduğunu deyirlər. Bunu da nəzər alsaq, əlbəttə mən qətiyyən istisna eləmirəm ki, bu %100 İlham Əliyevin sanksiyası ilə həll olunur. Yoxsa Daxili İşlər Naziri öz başına hər hansı rayona polis idarəsinin rəisi vəzifəsinə kimisə təyin eləyə bilməz.